Salam aleykum, hər vaxtınız xeyir əziz izləyicilər. Bugünkü video qonağımız 4-cü nəsil Hyundai Accent RB Cruiser olacaq. Ölkəmizdə çox geniş yayılıb, tez-tez tapılır, həm də sevilən bir avtomobildir. Ona görə istədim ki, bu avtomobil barədə bir video sizlərə təqdim edim. Əvvəlcə qısaca avtomobili tanıyaq və dizayndan başlayıb klassik bizim stilimizdə incələməsinə başlayaq. RB Cruiser Hyundai Accentin eksteryeri dinamik və müasir xəttləri ilə fərqlənir. Ön hissədə iri radiator barmaqlığı, dartılmış faralar və aerodinamik bamperlər avtomobilə gənc və şəhər üslubu verir. Yan xəttlər axıcı formadadır. Bu da həm estetik, həm də aerodinamik üstünlük yaradır. Arxa hissədə kompakt, amma zəif stop lampalar və sadə dizayn ön plana çıxır. Sedan və hatchback kuzovlu variantlarında istehsal olunub. İnteryerə baxdıqda isə salonda sadə, funksional və istifadəyə rahat dizayn mövcuddur. Ön panel sürücüyə yönəlmiş şəkildə hazırlanıb. Materiallar əsasən sərt plastik olsa da yığılma keyfiyyəti qənaətbəxşdir. Oturacaqlar rahatdır və arxa sırada kifayət qədər ayaq yeri var. Avtomobilin komplektasiyasına asılı olaraq multimedia ekranı, kondisioner, sükan üzərində idarə etmə düymələri və USB AUX girişləri təklif olunur. Bagaj həcmi sedandan nisbətən daha genişdir. Videonun ilerleyen dəqiqələrində tam ətraflı danışacağıq. Dediyim kimi avtomobil 2011-2017-ci illər arasında istehsal olunub. Kia Hyundai RB platformasını istifadə edir. Yəni Kia Rio ilə eyni platformanı paylaşır. Kuzo növləri 4 qapılı sedan və 5 qapılı hatch. Kuzo kodu RB-dir. Bəzi bazarlarda RB2 kimi də keçir. Yığım yerləri Cənubi Koreya, Türkiyə, Rusiya, Hindistan, Meksika və s. Mühərriklərə baxaq. RB nəsli müxtəlif bazarlarda fərqli mühərriklərlə satılıb. Benzin mühərrikləri 1.4 MPI 16 klapan mühərrik və 1.6 MPI 16 klapan mühərrik. 1.4 MPI olan versiya 107 at gücü və 135 Nm tork hasil edir. 100 km istifadə etdiyi yanacaq sərfiyyatı da ortalama olaraq 6-7 litrdir. Trasda 4-5 litrə qədər düşür, şəhərçidə 7-8 litr. Yəni yanacaq sərfiyyatı baxımından olduqca ekonomikdir. Ölkəmizdə də zaten benzin mühərrikləri daha çox tutulur. Və 1.6 olan benzin mühərriki isə 123 at gücü və 155 Nm tork hasil edərkən 100 km yanacaq sərfiyyatı da 6.5-7.5 arasıdır. Yəni Trasda 5-6 litr yanacaq sərf edərkən şəhərçi yollarda 8-9, biraz yüksək sürətli sürücülükdə 10-11 litrə qədər çıxa bilir. Dizel mühərriklərində isə 1.4 CRDI mühərrik və 1.6 CRDI mühərrikdən istifadə edilib. 1.4 90 at gücü 220 Nm tork hasil edərkən 100-ə yanacaq sərfiyyatı 4.2-4.5 litr arası dəyişir. 1.6 CRDI mühərrik isə 128 at gücü və 260 Nm tork hasil edir. 100 km yanacaq sərfiyyatı da 4.7-5 litr arası dəyişir. Qeyd edim ki, rəsmi distributor tərəfindən ölkəmizə yalnızca benzin mühərrikləri idxal edilib. Dizel buna görə də biraz daha az sayda tapılır. Çünki sadəcə ikinci əl bazarından fərqli yerlərdən gətirilib, birbaşa şirkətin özü tərəfindən ölkəyə gətirilməyib və rəsmi distributor tərəfindən idxal olunmayıb. Sürətlər qutularına baxaq. 5 pilləli mexaniki və 6 pilləli mexaniki sürətlər qutusu var. 6 pilləli olanı bəzi bazarlarda istifadə edilib, Azərbaycanda çox çətin tapılır. Əsasən 5 pilləlisini görürük və avtomat sürətlər qutusu tərəfində isə 4 pilləli avtomatik ilk illərdə 2012-ci ilə qədər istifadə edildi və 2012-ci ildən sonra artıq 6 pilləli avtomatik sürətlər qutusuna keçid edildi. Askı sistemi və idarə etmə öndə McPherson dayaqlı askı sistemindən istifadə edilib ki, günümüzdə də hələ də çox effektiv, çox iş görən bir askı sistemidir. Arxada isə burulma şüalı sadə askı sistemindən istifadə edilib. Bu burulma şüalı sadə askı sistemi ən zəif, ən aşağı səviyyə askı sistemidir. Döngələrdə hətta bəzən bu avtomobili, yəni çox sürətli döngəyə girsəz 3 təkənlə girə bilərsiniz. Arxa bir təkən havaya qalxdığını görmək belə mümkündür. Yəni konfor da o qədər də yüksək deyil. Əlbəttə ki, bir avantaj da var ki, o da sadəcə bir ədəd bütöv parçadan ibarətdir. Yəni xarab olacaq, qırılacaq heç nə yoxdur. İkincisi, lap belə askı sistemi tamamilə qırılsa belə yerinə yenisini taxmaq belə çox ucuz başa gəlir. Sürüş rahatlığı ortadır, lakin sərt yol şəraitində biraz amortizatorların sərtliyi hiss olunur. Təhlükəsizliyinə baxdıqda ABS və EBD kimi stabilliyə nəzarət sistemləri standart olaraq gəlir. ESP isə bəzi bazarlarda yüksək paketlərdə var. Ön və yan hava yastıqları yenə komplektasiyadan asılıdır. Euro NCAP testindən 4 ulduz alıb. Qeyd edim ki, Euro NCAP-ın maksimumu zaten 5 ulduzdur, 4 ulduz kifayət qədər yaxşı göstəricidir. Avtomobilin ümumilikdə üstün cəhətlərini onu deyə bilərəm ki, birincisi ehtiyat hissələri çox ucuz və asan tapılır. Avtomobil özü də ölkəmizdə çox bahalı deyil, biraz sonra qiymətini də sizə ortalama olaraq deyəcəm. Və yanacaq sərfiyyatı da kifayət qədər aşağıdır. Yəni ortalama benzin mühərrikləri 6-7 litr 100 km sərf edir və həqiqətən də yanacaq sərfiyyatı baxımından olduqca gözəldir. Sadə və etibarlı atmosferik mühərriklərdən istifadə edilib, heç bir mühərrikdə turbo yoxdur. Çox sadə mühərriklərdir, həmçinin dözümlü və uzun ömürlü mühərriklərdir. Və həmçinin avtomobilin servis baxımı da çox asandır. Həm də ölkəmizdə çox sayda olduğu üçün, çox istifadə olunduğu üçün ustalar da bu avtomobili çox yaxşı tanıyır. İstənilən problemini rahatlıqla həll etmək mümkündür.
Çatışmamazlıqlarına baxdıqda isə səs izolyasiyasını birinci planda göstərmək olar ki, yolda gedərkən həm təkər səsi, sürtünmə səsi bir xeyli alır, həm də külək səsi də çox alır avtomobil içəri. 120-dən sonra artıq 130-140-ı keçəndən sonra kifayət qədər yüksək külək səsi eşidirsin. Askı sistemi sərtdir, pis yollarda rahatlıq bir xeyli aşağıdır. 4 pilləli avtomatik və köhnəlmiş bu sürətlər qutusu da çox zəifdir, həm dinamikası çox zəifdir, həm də sadəcə 4 pilləli olduğu üçün sedan avtomobil idarəsi belə sanki ağır vasitə istifadə edir kimi hiss etdirir. Azərbaycanda bu avtomobili necə qiymətləndirirəm desəm, 1.4 və 1.6 sedan versiyaları benzinli mühərriklərə həqiqətən üstünlük təşkil edir və məncə könül rahatlığı ilə almaq olar. Kifayət qədər problemsiz və yanacaq sərfiyyatı baxımından da gözəl modellərdə avtomobildə həm ailə ilə istifadə etmək üçün, həm tək istifadə etmək üçün, hətta taksidə istifadə etmək üçün belə məncə kifayət qədər uyğundur. Son olaraq qiymətindən və bəzi xroniki problemlərindən istəyirəm sizə danışım. Birincisi, bayaq dediyim kimi, o sürətlər qutusu problemi, avtomatik sürətlər qutusu, sürət keçidləri çox sərtdir. Bundan başqa mexaniki sürətlər qutusunda da bəzən aşınmalar baş verə bilir. İkinci sürətdən atır avtomobil, belə hallardan bəzən rastlaşma mümkündür. İzolyasiya dediyim kimi bir xeyli aşağıdır və paslanmaya qarşı da avtomobil çox zəif mühafizə olunub. Yəni hələ ki çox da köhnə deyil, 2012-ci il belə ölkəmizdə istifadə olunan o Alman maşınlarına baxanda çox da qoza deyə biləcəyimiz bir avtomobil deyil. Korroziyaya qarşı müdafiəsi biraz zəifdir. Səs izolyasiyası dediyim kimi yaxşı deyil və arxada istifadə edilmiş olan burulma şüalı askı sistemi çox zəifdir. Bayaq dediyim o təkərə qalxma söhbəti əlbəttə ki normal yolda sürəndə baş verə biləcək bir şey deyil. Yarış təkəri ilə yarış yolunda tutunmanın maksimum olduğu şəraitdə ola biləcək ən yüksək sürətlə döngəyə girəndə avtomobilin bir təkəri, arxa bir təkəri artıq havaya qalxır. Yəni burulma şüasının burulma bucağı kifayət etməyə bilər. İstənilən burulma şüalı askı sistemi olan avtomobildə bu hallar rastlaşmaq olur. Və qiymətinə gəldikdə ölkəmizdə ikinci əl bazarında 15-16 mindən 22-23 minə qədər avtomobili görmək mümkündür. Ortalama 16-17 min, 18 min manata ideal vəziyyətdə yaxşı sürülmüş kilometrajı normal bir Hyundai Accent RB almaq mümkündür. Və dostlar, bugünlük məndən bu qədər bir videomuzun daha sonuna gəlmiş olduq. Siz bu avtomobil haqqında nə düşünürsünüz? Düşüncələrinizi yazın.